Real Partiyası 40 min seçicinin imzası ilə Bakı meriyasının seçkili olması barədə parlamentə qanun layihəsi təqdim edilməsi barədə qərar qəbul edib. Sizin partiya Bakı meriyasının strukturunu necə görür? Birincisi, ondan başlayaq ki, söhbət təkcə bir qanun dəyişikliyindən getmir. Biz qanun dəyişiklikləri paketi verəcəyik. Mer seçkilərinin keçirilməsi ilə bağlı, mer vəzifəsinin ümumiyyətlə təhsisi ilə bağlı. Bu təhsis üçün, mer vəzifəsinin təhsisi üçün Konstitusiya qanunu layihəsi irəli sürüləcək və bu Konstitusiya qanunu ilk növbədə bu vəzifəni təhsis edəcək. İndi adını dəqiq mən sizə deyə bilmərəm. Ola bilər ki, Bakı Böyükşəhər Bələdiyyə Başqanı vəzifəsi adlandırılacaq. Və bununla yanaşı, təhsislə yanaşı adi qanunlar, Konstitusiya qanunu ilə yanaşı adi qanunlar da təqdim olunacaq. Bu seçki məcəlləsinə dəyişiklik haqqında, uyğun dəyişiklik haqqında, ondan sonra bələdiyyələrin statusu haqqında qanuna, ondan sonra bələdiyyələrin ərazisi haqqında qanuna, ola bilər digər bir neçə qanuna da bu paket çərçivəsində dəyişikliklər təqdim edildi. Və bunların hamısının mənası o olacaq ki, bu vəzifə təsis edilir. Azərbaycanda artıq merin seçilməsi mümkün olur. Ola bilər ki, bir pilləli seçki ilə, ola bilər iki pilləli seçki ilə hal-hazırda o hüquqi dəqiqləşdirmələr bizim heyət tərəfindən aparılır. Həm ekspert icması ilə müzakirələrdə, həm də öz aramızda siyasi səviyyədə. Bunları yaxın bir həftə 10 gün ərzində tamamlayıb da, mən düşünürəm ki, bir 10 gün ərzində biz qanun layihəsini ortalığa qoyacaq. Və burada əlbəttə ki, meriyanın daxili strukturu haqqında danışmağa hələ tezdir. Vəzifə təsis olunandan sonra və seçki keçiriləndən sonra seçilmiş mer xalqın aldığı səslərə uyğun olaraq, yəni verdiyi vədlərə uyğun olaraq o strukturu təyin edə bilər. Hal-hazırda onun təyin olunması mərhələsi deyil. Paytaxt bələdiyyəsi olmadan meriyaya seçkilər necə keçirilə bilər? Paytaxt meriyası əlbəttə ki, təsis olunmalıdır və Konstitusiya qanununun hansı ki biz təklif eləyəcəyik, mənası da odur ki, Bakıya ayrı bir status veriləcək. Ayrı bir status veriləcək və bütün digər qanunlar, hansı ki bələdiyyə idarəçiliyinə aidiyyəti ola bilər, onlar da uyğun dəyişikliklərə və əlavələrə məruz qalacaqlar. ATƏT-in Demokratik Təsisatlar və İnsan Haqları Bürosu ölkədə keçirilən seçkilərin ATƏT standartlarına uyğun olmadığını bildirib. Bu halda mer seçkilərinin demokratik keçiriləcəyinə inanırsınız və yaxud bu seçkilərin azad ədalətli keçirilməsini necə təşkil edəcəksiniz? Ümumiyyətlə, seçki mühitini dəyişmədən seçkilərdə iştirak nə qədər düzgündür? ATƏT-in Demokratik Təsisatlar İnsan Haqları Bürosu bura 500-600 nəfərlik müşahidə missiyası göndərirsə və buna milyonlarla dollar vəsait xərcləyirsə, deməli, bunun arxasında bir məntiq var. Məntiq də nədən ibarətdir? Məntiq odur ki, Azərbaycanın qanunları nə qədər pis olsa da, seçki üçün nə qədər azad demokratik seçki üçün nə qədər az məkan qoysa da, xoş iradə, xoş niyyət olduğu yerdə belə bir seçkilər keçirmək mümkündür. Biz əlbəttə ki, respublikaçı alternativ olaraq Azərbaycan hökumətinin, hakimiyyətinin hər hansı bir xoş niyyətinə inanmırıq. Lakin eyni zamanda seçkiləri bəri başdan boykot eləsəydi, bu da bir heç bir məntiqi siyasi çərçivəyə sığmır. Çünki o halda dünyada bizə deyərdilər ki, bəs yaxşı, siz heç o qanunları sınamadınız. Yəni ki, və o qanunlar çərçivəsində siyasi gücünüzü sınamadınız. Biz nə edə bilərik? O baxımdan, əgər ATƏT-in Demokratik Təsisatlar İnsan Haqları Bürosu Azərbaycana müşahidə missiyası göndərəcəksə, əlbəttə ki, real mütləq seçkilərdə iştirak edəcək. Yox, belə bir missiya göndərilməyəcəksə və ya onun qarşısı alınacaqsa, deyək ki, 500-600 nəfərlikdə, necə ki, ATƏT həmişə göndərir, belə bir missiya baş tutmayacaqsa, onda realın seçkilərdə iştirakı ehtimalı da çox aşağı olacaqdır. Gözlənilən bələdiyyə seçkilərində real partiyası iştirak edəcəkmi?
Bələdiyyə seçkilərində iştirak bir sıra siyasi amillərdən asılıdır. O amillər arasında əlbəttə ki, ATƏT-in missiyasının mövcud olub-olmayacağı da var, amma bu həll edici deyil. Hal-hazırda bizim seçkiyə qatılacağımızı və ya qatılmayacağımızı mən indidən deyə bilmərəm. Ola bilər hansısa indiyə qədər sınanılmamış iştirak formaları da tapıla bilər. Biz bir neçə variantları nəzərdən keçiririk. Amma hər halda bizim bu saat diqqət mərkəzində saxladığımız məsələ odur ki, bələdiyyə seçkiləri üçün nə qədər mer təsisi üzrə qanunvericilik dəyişsin, Bakıda mer seçkisi olsun, mer seçkisi olarsa realın iştirak ehtimalı daha yüksəkdir. Real partiyası həmçinin devalvasiya nəticəsində vətəndaşlara dəyən ziyanın kompensasiya edilməsi barədə qanun layihəsi hazırlayacağını bildirib. Bu layihədə nələr nəzərdə tutulacaqdır? O biri layihədən fərqli olaraq burada iqtisadi amillər daha güclüdür. İqtisadi məsələlər daha diqqətlə nəzərə alınmalıdır. Çünki 700 min insana aidiyyatı var bu məsələnin. Və təxminən müxtəlif hesablamalara görə söhbət 2 milyard dollardan gedir. Biz 2 milyard dolları əlbəttə birdən-birə iqtisadiyyata ata bilmərik. Və ona görə bizim təklif eləyəcəyimiz qanun layihəsi ondan irəli gələcək ki, yəni o yoldan gedəcək ki, insanlar heç bir çətinlik hiss etməsinlər, yəni ki, faizlərinin əvvəlki kursla ödənilməsində, yəni onlar heç bir narahatçılıq hiss eləməyəcəklər. Digər tərəfdən, banklar, hansı ki, onlar da zərər çəkmiş tərəfdirlər, həmin o 2 milyard dollardırsa dəyəri, deyək ki, o həmin o məbləğ banklara tədrici qrafiklə ödəniləcək də və bu iqtisadiyyatda makroiqtisadi neqativ təsirlər göstərməyəcək. Yəni ki, bizdə bu qanun layihəsinin hazırlanmasında həm hüquqi tərəfləri nəzərə alınır, həm də iqtisadi tərəfləri və xüsusən də bu qanunvericiliyin və bu təşəbbüsün səbəbini göstərmək istəyirəm. Səbəbi odur ki, insanlar Azərbaycan Prezidenti İlham Əliyevin və Azərbaycan Mərkəzi Bankının çaşdırıcı, sistematik olaraq çaşdırıcı verdiyi iqtisadi və siyasi bəyanatlar nəticəsində səhv iqtisadi qərarlar vermişdilər. Tək vətəndaşlar yox, həm də banklar və iş adamları. Və bu, yəni deyirəm, çaşdırıcı iş, yəni çaşdırıcı bəyanatlar Prezident və digər tənzimləyici qurumlar tərəfindən olduqca sistematik tərzdə verilmişdi, amma bunun cəzasını hal-hazırda nədənsə insanlar çəkirlər. Bax, insanları həmin o cəzadan, hansı ki onlar o cəzaya layiq deyirlər, bizim bu təşəbbüs qurtarmaq məqsədini güdür.